Ömür aman vermedi, gələ bilmədim. Mənim sözlərimi anama yetir. Bilirəm quruyub gözünün yaşı. Get götür məzarım üstünə gətir. Hiss edin anamın ətrini nə olar. Ayrılık bu qədər ağrılı olar. Söylə ana necə balasız qalar. Darıxsa nə badə yanıma gətir. Atama söylə ki, acı çəkməsin. Xəlbətə çəkilib, göz yaşı tökməsin. Qaldıra bilməsə, oğul itkisin. Sən məni bir günlük onun üçün gətir. Vaxtı ilə birlikdə gəzdiyim qardaş, söz verdim, əbədi olacam sirdaş. Bağışla sözümü, tuta bilmədim. Sirrini götürüb evinə gətir. Ürək yaralı, xınalı bacı, dərdin üst üstədir, çəkdiyin acı, hər zaman sən oldun, başımın tacı, dəstələ qərənfil yanıma gətir. Ey göz yollarda qalan sevgilim, üzülmə hər zaman səninləyəm mən, görsən ki, özünü tək hiss edirsən, gözümü gözünün önünə gətir, görsən ki, özünü tək hiss edirsən, gözümü gözünün önünə gətir.